Aprelin 5-dən Bakı, Sumqayıt, Gəncə, Şəki şəhərləri və Abşeron rayonunun ümumi təhsil müəssisələrində tədris və təlim-tərbiyə prosesi distant formaya keçirilir. Digər şəhər və rayonlarda isə tədris sanitar-gigiyenik tələblərə əməl edilməklə qismən əyani formada davam etdiriləcək. Təhsil Nazirliyinin şöbə rəisi Vəfa Yaqublu jurnalistlərə açıqlamasında bildirdi ki, təhlillər onu göstərdi ki, bu ərazilərdə yoluxma daha çoxdur. Bununla bağlı yaranan həyəcanı başa düşürük, lakin mövcud vəziyyətdə bu ən optimal çıxış yolu idi. Bildiyiniz kimi Təhsil Nazirliyi ötən ilin mart ayından bəri tələbə dərslərinin yayımlanmasını bir gün olsun belə dayandırmayıb. Bu proses davamlı şəkildə gedir və gündən günə həmin dərslərin həm keyfiyyəti, həm kəmiyyəti artır və ümid edirik ki, sözü gedən regionların təhsil alanları teledərslərə baxmağa davam edəcəklər, bu imkandan yararlanacaqlar və virtual məktəb platforması da o da öz funksionallığını artırır, daha geniş funksiyalar təklif edir həm müəllimlərə, həm də şagirdlərə. Bu imkanlardan istifadə etməklə yaranmış vəziyyətdə öyrənməyə davam etməyə çalışmalıyıq. Vəfa Yaqublu həmçinin məktəbə qədər təhsil müəssisələrinin fəaliyyəti məsələsinə də aydınlıq gətirdi. Bildirdi ki, bu müəssisələr yerli icra hakimiyyəti orqanlarına tabidir. Həmin icra hakimiyyətləri vəziyyəti təhlil edərək müəyyən qərar qəbul edəcəklər.